Gözəl çağımda çox istəyərdim ki, elə Qazi qardaşımız, Rahil qardaşımız, belə deyək, əyləşən usta ol, ağsaqqallarla bir yerdə elə musiqili meydana gəlsinlər. Mən inanıram ki, bu məclisdə iştirak edən hər bir qonağımızın, Cehunun övladı Hüseyin Balya, belə deyək də, öz xeyir duası var və çox xahiş edirəm ki, o stolda musiqili meydana buyursun. Elgiz, elə siz də gəlin ürək sözü deyin qardaş. Allah sizləri var eləsin. Qardaşımız da çox xoş gəlmişsən əziz qardaş. Siz də çox sağ olun, minnətdaram. Bu vətənimizin azadlığı uğrunda canınızdan bir parça vermişsiniz. Allah sizlərə can sağlığı versin və sizlər bizim fəxrimizsiniz və belə deyək, 30 illik bir həsrətimizə son qoymuşsunuz. Elə ağsaqqallardan başlayaq. Buyur əmin. Burada çox sağlıqlar deyilir. Mən bu sağlığına qoşularım. Dünyana güzaylığını verirəm. Allah'ın bu gününə şükür ki, onun oğlu büyük hərbi xidmətə gedir. Allah ona uzun ömür, can sağlığı versin. Gün olsun ki, sağ salamat gedib gəlsin. Biz ona Allah ömür verərsə, xeyir işin iştirak edir. Çox sağ olun. Çox mübarək. Allah bibimə, əmimə şeyini göz dolu versin. Oğlu olanda fəxr edir ki, deyir, oğlum olub əskər deyilsin. Allah bu günü də onlara qismət edir ki, oğlu əskər deyil. Yəni buna pis olmaq olmaz. Bu gün əmin şükür ki, Ceyhun əmmin oğlu əskər gedir. Hamımız da yığışmışıq onun oğlunun əskər getməyinə. Sağ geçsin, salamat gəlsin. Bu qədər. Ceyhun gözüm aydın. Allah'ın bu gününe çok şükür. Böyüyüp boya başa çatıb əskərliyə yola salmışsın. Allah'ın köməkliğiyle sağ geçsin, salamat gəlsin, xeyir işində yığışın. Çox sağ ol, buyurun Qazi qardaşımızdan. Sağ ol, mən söz verdiyiniz üçün mənə təbrik edirəm. Gözlər aydın olsun. İnşallah sağ geçsin, salamat gəlsin. İnşallah bu qapıda böyük toy edir. Çox təşəkkür edirəm. Musiqiçilərimizin şirinlik verək. Meydan sizindir, əzizlər. Ceyhun kardeşimiz, Ceyhun.